Salam, xoş gördük əziz şagirdlər. Bu videoda sizlər üçün dim test toplusundan 3-cü isbat məsələsini həll etməyə çalışacağıq. İnşallah ki, hər birinizə faydası olar. Başlayaq sualımıza. Deyir, ümumi hədləri A-ın və B-yin olan silsilələr verilmişdir, ədədi silsilələr verilmişdir. Ümumi həddi C-nin bərabərdir 2A-ın çıxılsın 3B-yin olan ardıcıllığın ədədi silsilə olduğunu isbat edin. Bilirik ki, ədədi silsilədə N-in cəhət A-ın bərabərdir A1 plus D vurulsun N çıx 1 düsturu ilə tapılır. BN-i də eyni qayda ilə yazsaq, buna B1 plus D yazmıram, çünki D ola bilər bundan eyni olmasın. Buna bir dəyişdirək yazıram. N çıxılsın 1. Yəni, şəklində olsun. Gətirib Cn bərabərdir 2AN çıxılsın 3BN-də bunları nəzərə alaq. 2AN olanda A-nın qiymətini burada 2-yə vursaq, olacaq 2A1 plus 2D N çıxılsın 1. Minus 3BN-in də qiymətini nəzərə alsaq, 3B1 mənfidə təsir edəcək. 3 dəyişdiririk, N çıxılsın 1 olacaq. Burada qruplaşdırma aparsaq, onda Cn bərabərdir 2A1 minus 3B1, A1 ilə B1-i bir qruplaşdırsaq, plus və burada diqqət eləsək, N minus 1-lər oxşardır. N minus 1 mötərizə xaricini çıxarsaq, qalacaq 2D minus 3 dəyişdiririk, vurulsun N çıxılsın 1 şəklində olacaq. Və buradan artıq biz deyə bilərik ki, bu C-nin ədədi silsilədir. Nəyə görə? 2A1 minus 3B1, A1 A-nin birinci həddi, B1 də B-nin birinci həddi olduğuna görə 2A1 minus 3B1 heç vaxt dəyişməyəcək, yəni sabit ədəd olacaq. Buna deyirəm C1, fərz edirəm ki, bu C1-dir. D də silsilə fərqi olduğuna görə ədədi silsilədə silsilə fərqi sabit ədəddir. Yəni 2D də sabit ədəddir, 3 dəyişdiriq də sabit ədəddir. Bunların fərqi də hər hansı bir sabit ədəd verəcək. Yəni, bu da dəyişməyəcək. Bunu da bir D2 iştirix qəbul edirəm. N çıxılsın 1-də olduğu kimi qalır. Demək, Cn bərabərdir C1 plus D2 iştirix N çıxılsın 1 alarıq. Və bu silsilənin, ədədi silsilənin N-ci həddini düsturun verdiyinə görə biz buna, bu ardıcıllığa ədədi silsilə deyə bilərik. Və buradan teorem ispat olmuş olur. Bunu biz funksiya kimi də düşünsək, Cn N-dən asılı bir funksiyadır, yəni bir xətti funksiyadır. Xətti funksiyalarda ədədi silsilə əmələ gətirir. Ona görə də biz buna ədədi silsilə deyə bilərik. Başqa formada da düşünə bilərik. Burada qiymət verməklə tapa bilərik. Məsələn, N-ə qiymətlər verib, 1, 2, 3 verib. Onların ikinci həddlə birinci həddin fərqini, üçüncü həddlə ikinci həddin fərqinə bərabər olduğunu göstərib, oradan da bunun ədədi silsilə olduğunu deyə bilərik. Amma bu halda, çünki ədədi silsilənin N-ci həddin düsturunu əvvəldə yazmışdıq. Məsələn, A-nin düsturunu bunu deyə biliriksə, əgər sonda da onun oxşarını almışıqsa, demək, biz C-nə də ədədi silsilə əmələ gətirdiyini deyə bilərik. Və demək, C-nin ardıcıllığı ədədi silsilə imiş. Belə əziz şagirdlər. Bununla da videomuz sona yetdi. İnşallah növbəti videoda görüşmək ümidi ilə. Sağ olun. Salamat qalın.